sana. Video montaj. Adobe Premiere Pro'da video montaj, operatörlük, kamerada video için resim işler. Şu video montaj etişini şuna öğrendim. Let's go. İkinci günləri şu Adobe Premiere Pro'da effektlərini yadda kaldırır, şu effektlə bilən video işləş film boladı. Kən 10 günlərdən kən öyrənişə keçsə boladı. Birinci YouTube kanalda şox dildə gördüm, kən ağamla danam eşitib gəldim. Qızıq işbanı üçün şöyrə gəldim. Şu video montajda effektlərini düzür işə qadımana. Şu video alıb üzərimiz, şu videonu düzəmiz. Bizim rəsmə çürüb şu datada köçəsini, birini, atmosferanı rəsmə çürüb, video işləb, toyları montaj etkənim var. Maksad, şu YouTube kanalda, YouTube kanalların yiyəsinə video düzüb bəriş və ondan taşıqarı üzüməm hər xil videoları düzüb, kanal açıb, şöyrə YouTube'a, TikTok'a taşarışım.